Salam, hər vaxtınız xeyir, kanalımızın dəyərli izləyiciləri. Mən Seymin Rəfiyev hər birinizi salamlayıram. Bu gün nə üçün sizlər üçün 2021-ci ilin e, ibtidai sinif müəllimlərinin şəqabəl imtahanında düşmüş sualların 3-cü hissəsini izah verəcəm. Zəhmət olmasa kanalımıza abunə olun ki, hər video izahlarından xəbərdar olasınız. Eyni zamanda e, sizlərin miq və sertifikasiya imtahanına hazırlaşmağınızda dəstək olacaq. Bu hansı sual tiplərindən istifadə olunacaq, onları rahat görə biləcəksiniz. Bizim dərs qruplarımızdan yararlanmaq istəyirsinizsə, 051 644 31 54 nömrəsinə yazaraq dərs qruplarımız haqqında məlumat əldə edə bilərsiniz. Keçək birinci suala. Birinci sualda bizə deyir ki, yüzlüklərə qədər yuvarlaqlaşdırma zamanı 1500 ədədinin ən böyük və ən kiçik ədədinin cəmini tapın. Yüzlüklərə qədər yuvarlaqlaşdırırıqsa 1500 ədədi. İstənilən yuvarlaq ədədin böyüklə kiçiyədən cəmini tapırıqsa 2-yə vurub 1 çıxa bilərik. Bu da eləcə 3000 3000-dən də 1-i çıxanda 2999. Cavabımız olacaq D variantı. Növbəti sualımız hesablamağa aidddir. Hesab əməllərinə. Deməli 3 km 234 sm 300 mm üzərinəcə 20 dm. 3 km-i saxlayırıq yerində. 234 sm-imiz elə 2 metr 34 sm. Sonra 300 mm-imiz 300 mm Buradan bir sıfır sərəc olacaq 30 santimetr. 20 desimetrimizsə olacaq 2 metr. İndi bu metrələri toplayaq. 3 kilometri yazarıq bura. 2 metr burdan, 2 metr də burdan, 4 metr. 34, bu da 30. 64 santimetr. Cavabımız olacaq 3 kilometr, 4 metr, 64 santimetr. Deməli burda texniki səhv olub 74 yox 64 olacaq. Növbəti sualımız torba şar məsələsidir. Ehtimala aid olan bir məsələdir. Demək üçün sualda bizə deyir ki, torbada 6 ağ var, 12 qırmızı var, 24 qara var. Qara deyir ki, torbadan ağ şarın çıxma ehtimalını tapın. Toplayaq bunu. 24, 12, 6, 42 eləyəcək. Və ağ şarlar deyirsə, sürətlə saxlayın. 42 ilə 6-nı ixtisar eləsə 1/7 deməkdir. Yəni ağ şarların çıxma ehtimalı oldu 1/7. Cavabımız C variantı. Növbəti sualımız 4-cü sualdır. 4-cü sualda deyir ki, burdan aşağıdan yazaq. 2a ^ a + b - 1 = b - a - 1. A, deməli, a və b asılılığını qurun. Burda nə edirik? A-ları bir tərəfə toplayarıq. 2a ^ a ^ bu a = b-ləri də bir tərəfə yığarıq. b ^ b çıx e, topla 1 bunu keçəcək bu tərəfə topla 1 - 1 burdan olacaq 4a 4a birər gedəcək bərabərdir 2b-yə sonra hər tərəfi 2-yə bölsək olacaq 2a = b 2a = b asıllıq olacaq bu qaydada cavabımız b variantıdır Növbəti sualımıza baxaq. 5-ci məsələdir. Deməli, torbada 6 sarı şar var, 9 mavi və 12 qırmızı şar var. Torbadan sarı şarın çıxma ehtimalını tapın. 6 sarı şar var, 9 mavi var, 12 də 17 də qırmızı var. Toplasaq Deməli 6 9 17. Eləcə 32 dənə şar və bizdə nəyi soruşur? Sarı şarın çıxma ehtimalını. 6-nı yazarıq bura. İxtisar gedəcək. 2-yə 16, 16-da 3. İhtimalımız olacaq B variantı 16/3. Sonra keçəy növbəti sualımıza. 6-cı sual. Deyək ki, aralarındakı məsafə 60 kilometr olan iki şəhərdən qarşı-qarşı iki velosipedçi yola düşdü. Və 3 saatdan sonra qarşılaşdılar. Birinin sürəti 12 kilometr/saat olarsa, digərinin sürətini tapın. Deyək ki, V1 12-dirsə, V2-ni biz necə tələb eləyirik? Məsafədə 60 kilometrdir. 3 saatda yolda olublar. Bölüdük oldu 20. Burada da Ə e, qarşı-qarşı olduğuna görə sürətlər toplanılır. 20-dən çıxarıq 12-ni, digər velosipetsinin sürəti olacaq 8. Cavabımız C variantı. Növbəti sualımız 7-ci sualdır. Yuvarlaqlaşdırma zamanı 1600 alınan ən böyük ədədin rəqəmləri cəmini tapın. 1600 alınan yuvarlaqlaşdırma zamanı 1600 alınırsa Burda yüzlükdən söhbət gedir. Üzərinə 49 gəlirsən. Olur 1649. İndi bunun rəqəmləri cəmidir. 1 + 6 + 4 + 9. Eləcə 20. Rəqəmlərin cəmi oldu 20. Cavabımız D variant. Sonra 8-ci suala baxaq. Yaxıq burda a/18 = b/11 = c/15. Olarsa a, b, c ədədlərini azalan ardıcıllıqla düzün. Yəni böyükdən kiçiyə düzəcəyik. Burda necədir? Ağər ki, ağər ki hərfin yanında ədəd böyükdürsə, deməli həmin ədədimiz böyükdür. Ən böyük olacaq a. Sonra A-dan sonra baxırıq 11 yox 15 ola bilər. C. Çünki hərfin yanında 18-dən kiçiyi bir dənə 15-dir. Növbəti isə B olacaq. ACB. Cavabımız C variantı. 9-cu suala baxırıq. 5 saat 15 dəqiqə - 2 saat 36 dəqiqə. 5 saat 15 dəqiqə - 2 saat 36 dəqiqə. 5 saatdan 1 saatı veririk dəqiqəyə. Olur 75 dəqiqə. 75 dəqiqədən 36-nı çıxsaq, olacaq 39 dəqiqə. Burda da 4 saat qaldı. 4 saatdan da 2 saat çıxsa, olacaq 2 saat 39 dəqiqə. Cavabımız B variantı. 10-cu sual. Torbada 7 ağ var, 18 qara var, 3 sarı top var. Torbadan ən az neçə top götürmək lazımdır ki, onların içərisindəki mütləq bir sarı top olsun? Əgər ki sarı topları tapmaq istəyiriksə, ə e, digər topları çıxardacağıq. 7 ağ üzərinə gəlsin 18 qara üzərinə gəlsin 1. Ə e, deməli 25 o da 1 26. Növbəti sualımız 11-ci sualdır. Deməli bizə deyir ki, 11-ci sualdır. 60 metr üstünə gəlinsin, 6 desimetr, üzərinə gəlinsin 320 santimetr, üzərinə gəlinsin 2 e, metr 360 millimetr. Hamısını bizdən santimetrlə tələb edir. Gəlin baxaq. 60 metrimiz 100-ə vursaq e, santimetrə çeviririksə demək olacaq 6 min. Sonra 6 desimetrimiz desimetrimiz olacaq 60 santimetr. 320 santimetr yerindədir. 320 yerində saxlayacaq. 2 metrəmiz 2 metr. Oldu 200. 200 Sonra 36 360 mm-də 10-a bölsək 36 olacaq. İndi gəlin toplayaq. Deməli 6 62 811 1 yazarıq. Sonra 3 + 2 5 o da 1 6, bu da 6 gələcə bura. 6616 cavabımız B variantı. Növbəti sualımız 12-ci sualdır. Deyir 3 ədədin cəmi 360-dır. 1-ci ədəd bu Deməli 3 ədədin cəmi 360-dır. 1-ci ədəd bu cəmin 5/3 hissəsinə, 2-ci ədəd 1-ci ədədin 1/4 hissəsidir. 3-cü ədədi tapın. Deməli, 3 ədədin cəmi a + b + c = 360. İndi birinci ədəd bu cəmin 360-ın 5/3-üdür. 360-ı 5-ə bölüb 3-ə vursaq 216 eləyəcək. Sonra növbəti ədədimiz isə a oldu 216. B isə ikinci ədəd isə birinci ədədin 1/4-üdür. Yəni 216-nın 4-də birini tapırıq. Olacaq 54. B oldu 54. Bizdə qaldı C. İndi C-ni tapmaq üçün cəm ilə 360-dan çıxarıq 216-nı, çıxarıq 54-dür. Olacaq 90. C ədədimiz oldu 90. Cavabımız D variantı. Növbəti sualımız 13-cü sualdır. 13-cü sualı özünüz İstəyirsiz şərh bölməsində düzgün cavabları qeyd edirsiniz.